Uzun illər idi ki, torpaqlarımız həsrət içində idi. Dağlarımız susqun, çaylarımız kədərli, ürəklərimiz isə niskilli idi. Amma bir gün doğan günəş kimi ümid də yenidən doğdu. Qəhrəman əsgərlərimiz vətən sevgisi ilə sinəsini irəli verib torpaqlarımızı düşməndən azad etdilər. İllərlə həsrətində olduğumuz kəndlər, şəhərlər indi yenidən dirçəlir. İndi o torpaqlarda yenidən günəş doğur, uşaqlar sevinir, quşlar oxuyur. Bayrağımız dağların başında qürurla dalğalanır. Bəli, günəş yenidən doğdu torpaqlarımızda. Bu şəhidlərimizin, igidlərimizin, vətən oğullarımızın qəhrəmanlığı sayəsində oldu. Onların ruhu ilə işıqlanır hər şəhərimiz, onların sevgisi ilə qızınır bu torpaq. Vətən azaddır. Torpaqlarımızda yenidən həyat var. Dünyanın uşaqları, gəlin əl-ələ verək, Türk bayrağı dalğalansın, hər tərəfə, hər tərəfə sülh yayılsın. Dünyadakı balalara sevincdən yağış yağsın, dünyanı təmizləsin. Uşaq bu dünyamızdan getsin. Türk bayrağı dalgalansın, hər tərəfə. Füzuli bizimdir. Cəbrayıl bizimdir. Zəngilan bizimdir. Qubadlı bizimdir. Ağdam bizimdir. Laçın bizimdir. Kəlbəcər bizimdir. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycan. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Azərbaycan. Qayası nur, mayası nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ana yurdun ürəyinə toxuna bilər. Vətən torpağı müqəddəsdir. Onu qorumaq, yaşatmaq hər birimizin borcudur. Bu torpaq uğrunda canından keçən şəhidləri isə xalqımızın ən böyük qəhrəmanları, ən uca zirvəsidir. Göyərçin, ağ qanadlarını aç və uç bizim göylərimizdə. Uç dağların, düzənlərin, şəhərlərin üzərindən. Apar bu sülhü, bu sakitliyi vətənimizin hər bucağına. Göyərçin, sən sülhün rəmzisən. Qanadlarında ümid, gözlərində işıq var. Uç, bu ümid dolu sülhü hər evə, hər yurda apar. Qoy vətənimizin səmasında yalnız xoşbəxtlik ulduzları parlasın. Səndən ötürü can verməyə cümlə hazırız. Səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsud yaşa.